Bugün Nermin'in ölümünden sonra anasının sosyal şəbəkələr vasitəsilə cənab prezidentdən ev istəmə səbəbini araşdırması üçün bizim müxbirlərimiz üzünü Tovuz rayonuna Nərmingilin evinə tutdu və Nərminin anası bütün sualları eksklüziv olaraq qalan yosa cavablandırdı. İsmailova Aynürə, Rahat qızı, Dondar quşu kəndi. Biraz öz toparlayın zəhmətimiz. Nərmin ailənin neçə övladı, neçəncə övladı idi? Ümumiyyətlə necə bir övladı idi? Məktəbdə, dərsdə, ailədə, qohumlar içərisində? Nərmin üç bacı olub, ikinci evladımdır. Nərmin tərbiyəli, mərfətli, qanacaqlı, sakit bir uşaq olub. Bax, nə deyirdi? Böyüyəndə arzusu nə idi? Necə onun idmanı ilə idi. İdmanı idi onun fikri. Deyirdi, atı səni bütün dünyada tanıtdırışım. Mərfətli, onun fikri idmanı idi. Deyirdi, idmanı olacağım. Bütün dünyada səni tanıtdırışam atı. Sonuncu sözünüzü necə xatırlayırsınız Nərminə? Axırıncı dəfə nə vaxt gördünüz? Ayın 21-i idi noyabrın. Səhər-səhər məktəbə yola salıyordum. Səhər-səhər getdi. Oradan məktəbə qoydum, üzümdən öftü. Gördüyüm orada. Ondan bəri. Bu yaxında bir müraciətiniz yayıldı məktəb. Evlə bağlı. Buna özünüz aydınlıq gətirin. Məqsədiniz nə olub ev istəməkdən? Nə məqsəd ev istəmişsiniz? Kimdən istəmişsiniz? Mən evim, orada qatilim, düşmanımdır. Evim yanıdır. Bu tərəfim qarısanlıq, bu tərəfim çağım, solum, düşmandır. Mən evi Nərmin Hüseyindən istəməmişim. Demişəm, İlham Əliyevdə, Mehriban xanına xahiş edirəm. Dondar olmasın, başqa bir kənar yer olsun. Mən İlham Mehriban xanımla demişəm. Yəni məqsədiniz övladınızın yandırıldığı yer görməmək. Hə, onunla görməmək üçün hər tərəfim şeydi. Oradan keçə bilmirəm, uşağım keçə bilmir, yoldaşım keçə bilmir. Mən o mənimlə istəmişəm evi. Mən balamın şeyinlə istəməmişəm bala. Hansı ana balasını istəyir ki, elə şey olsun, ev istəsin. Evim var, prosto istəmirəm o yoldan keçə. Həcanlanıram, evlənirəm, yoldaşım, uşağım, sana qızım çağırıb soruşa bilərsiniz. Gedə bilmirəm, axşam məşğələdən gəlir, deyir ay, mama, keçə bilmirəm oraya. Bax, bu, belə deyək, internet üzərindən sizin adınızdan bəzi şayələr, fikirlər, ümumiyyətlə, ailənizi tanımayan, ailənizin özünü görməyən mətbuat nümayəndələri var ki, hərə belə deyək də, öz bildiyi, düşündüyü tərzdə yazır. Qatil haqqında fikriniz nədir? Nə cəzanı istəyirsiniz? Ümumiyyətlə, bax, bu hüquq mühafizə orqanlarının gördüyü işləri necə dəyərləndirirsiniz? Onlar özü bilir, özü də aparıblar. Qatili hələ mən deyəmərəm. Bizim də haqqımızda nə yazılıb, xahiş edirəm, düzünü yazın. Mən Nərmin haqqında, mənim balam yandırılıb. Neçə gün ceza verilir, şəhiddən betər olur mənim balam. Xahiş edirəm devlətimizdən, millətimizdən, bizim haqqımızdan görüb görməmdi, danışmasınlar. Yenə deyirəm, mən evi o barədə istəməmişəm. Mən müraciəti İlham Əliyevə demişəm ki, Mehriban xanımıza, ki, o kəndimiz olmasın, başqa kənddən olsun, başqa yerdən olsun. Mən özümüzün devlətimizdən istəmişəm, mən heç kimdən istəməmişəm ki, oraya evimin yanıdır. Bu tərəfim düşman, bu tərəfim düşman, hər tərəfim düşmandır. Başımın üstündə gedib çəkə də bilərsiniz. Qızımın məzarıdır. Keçə bilmirik. Sadəcə o evimizi başqa yerdən versinlər. Mən İlham Əliyevdə Mehribandan bunu istəmişim. Yalandan mənim adımla başqa şeylər yazmasınlar. Bir anıya, bir atıya bu qədər biz çəkdiyimizi çəkmişik. Bizim haqqımızda heç nə yazmasınlar. Mənim iki qızım var yerimdə. Onlara da təsir edibdir. Yalandan ağzını qoyublar, danışırlar. Adam elə şey yazarlar mı? Mənim neçə gündə çəkdiyimiz acı, balamın neçə gündə öldürdüyü, gətirib o gözümün, hansı ana istəyir ki, balası gözünün qabağında yanı. Öldürmüşdüm mü? Gətirib o yandırmaydın da ora qoydum. Niyə mənim balamı yandırdım? Bizim sənə nə pisliyim olubdur? Yandırdılar. Sağlam ya, daha heç bir uşaq mənim faciəmi yaşamasın.
Yoldaşıma təsəlli verirdi o insan ki, tapılacaq, tapılacaq. Yoldaşımın sinif yoldaşı olub. Atası müəllimi olubdu yoldaşımın. Yəni, hər gün təsəlli verirdi ki, sizə tapılacaq. Hə, yoldaşımla saatlərlə orada oturub söhbət elibdi. Özüm həyə gəlib oradan bazarıq almışam. Anası hələ övmə bazarıq gündə, özü əlimə torba veribdi, alma veribdi, bir kilo da düyü veribdi. Ki, apar uşağı, qaynənəmədə bir daraqı əzgil gətirib anası təzəlli verməyə. Yazmasınlar bunu, xaric edirəm, nə olar? Qatil sizin əlinin dəfində ştak edib? Yox, onu görmədim. Yox, onu da aparmışdılar. Hələ mənim yoldaşım xaric edib ki, onu çıxardım, o xəstə bir uşaq doğurdu. Bilmədim ki, o mənim qatilimdir, uşağımın qatilidir. Öz evlərində satılır. Elə deyirlər. Yəni, dəqiq bilmirik biz. Mən onca deyirəm ki, balamı qatilini istəyim, balamı yandırılan yerdə o insan yanılsın. Kimləri var, qardaşım var, başçım var, kim olsa həmin yerdə də balamı yandırdığı yerdə yansın. Mən bircə onca istəyirəm ki, balamı qatili çıxsın. Bəs ilkinin ailəsi sizə nə deyirlər? Danışmamışam, görməmişəm. Qızımın dəfinində bacıları gəlibdir. Burada oturublar, ağlayıblar, hələ İhsanından da yiyib çıxıb gedib. Tələbim odur ki, balamın qatili çıxsın. Mən düşmanım biləyim kimdir mənim düşmanım. Onu da istəyirəm. Bir də qatil üçün necə bir cəza arzulayırsınız ki, daha nərminlər olmasın, daha körpələrə qıyılmasın? Valla, bir mənim balamsa Səhər Hamının balasıdır. Bu hadisə mənim başımda olursa, sabah hamının başımda ola bilər. Mən onca istəyirəm ki, balamın əsl qatili çıxsın ortaya. Mən onca istəyirəm. İndiyə kimdə heç birinin bir ədavətini... Yox, heç birinin ailə ilə, heç bir düşmanımız olmayıbdır. Deyim ki, məsəl üçün, bu indiyə qədər də uşağım itənlər, bir dəfə də deməmişəm ki, kimsə mənim uşağım. Özü çıxıb, özü deyir ki, mənəm. İndi gözləyirik.